Bismillahirrahmanirrahim. Əz və dəyərli müsəlmanlar, Allah Rasulü s.ə.v-in həyatı ilə bağlı 12-ci dərsimiz. Peyğəmbər s.ə.v-ə peyğəmbərliyin verilməsi. Bilin ki, Allah Rasulü s.ə.v Hira mağarasına çəkilərək, hətta peyğəmbərlikdən öncə öz Rəbbinə ibadət edərdi. Öz Rəbbi haqqında düşünərdi, yaratdıqları barəsində düşünərdi. Bilin ki, Allah Rasulü s.ə.v heç vaxt bütlərə ibadət etməmişdir. Heç vaxt öz Rəbbinə şərik qoşmamış, çünki Allah Subhanahu onu belə şeydən qorumuşdur. Hira mağarasına çəkilib orada bir neçə vaxt ibadət etdikdən sonra 610-cu ildə 40 yaşında ikən Allah Rasulü s.ə.v peyğəmbərlik verilir. Peyğəmbərlik də Allah Rasulü s.ə.v birinci günü verilir. Əbu Qatada radiyallahu anh deyir ki, Allah Rasulü s.ə.v belə buyurdu. Birinci günü oruç tutma haqqında Peyğəmbər s.ə.v-in soruşduqda o buyurdu, o günü mən doğulmuşam, o günü mən insanlara göndərilmişəm və o günü mənə ilk olaraq vəhi gəlibdir. Allah subhanahu taala onu bütün yaratdıqlarına göndərdi. Və Ramazan ayında Qədir gecəsində Allah subhanahu taala dünya səmasına Qur'an-ı Kərimin ayətlərini Ələq surəsi 1-dən 5-ci ayətinə kimi Allah subhanahu taala nazil etdi. Və bundan sonra 23 il ərzində Qur'an-ı Kərim Allah Rasulü s.ə.v-ə hissə-hissə nazil olmuşdur. Necə ki, Allah Taala Ələq surəsində belə buyurur. Yoxdan yaradan Rəbbinin adı ilə oxu. O insanı laxtalanmış qandan yaratdı. Oxu sənin Rəbbin ən böyük kələm sahibidir. O Rəbbin ki, insana qələmlə yazmağı öyrətdi. O Rəbbin ki, insana bilmədiklərini öyrətdi. Bilin ki, Allah Rasulü s.ə.v vəhi bir neçə şəkildə gələrdi. Necə ki, bu barədə Ayşə radiyallahu anhə, möminlər anası radiyallahu anhə danışır və deyir ki, Peyğəmbər s.ə.v-dən, ya Rasulallah, vəhi sənə necə gəlir, deyə soruşuldu. O belə dedi. Hərdəndir vəhi zınqrov səsi kimi gəlir, deyir. Bu da mənim üçün vəhiyin ən ağır şəkilidir. Deyilənləri öyrəndikdən sonra o məni tərk edir. Hərdəndir mələk mənim qarşıma insan qiyafəsində gəlir. Və bilirsiniz ki, mələk Allah Rasulü s.ə.v-in qarşısına ən gözəl sahabi olan Dihya ibn Xəlifətül Əl-Kəlbi radiyallahu anhun qiyafəsində gələrdi. Və vəhi dili mənə çatdırardı. Mən də onun dediklərini diriyyatda saxlayardım. Və Ayşə radiyallahu anh deyir ki, mən görürdüm necə soyuq bir havada vəhyin gəlişindən Peyğəmbər s.ə.v-in alnından deyir, tər axardı. Peyğəmbər s.ə.v alnından tər axardı. Bu vəhyin gəliş formalarından ən birinci alimlər söyləyirlər ki, həqiqi, doğru yuxudur. Rüyə-i sadiqə. Bu, Rasulullah s.ə.v vəhyin ilk gəlməyə başladığı vaxtdır. Bütün gördüyü yuxular səhər aydınlığı kimidir, həqiqət olur. İkinci, mələyin vəhyi qəlbinə salması, yəni Peyğəmbər s.ə.v-in qəlbinə nə etməsi, yönətməsidir. Həmçin, üçüncü, mələk Allah Rasulü s.ə.v-in yanına insan qiyafəsində gəlməsi. Dördüncü, mələk vəhyi Peyğəmbər s.ə.v-ə zınqrov, yəni zil səsinə bənzər bir səs şəklində gəlirdi. Və bu vəhidə ən ağır vəhyin bir şəkli idi, hansı ki Peyğəmbər s.ə.v-ə gələndə soyuq havada belə Allah Rasulü s.ə.v-in alnından tər axardı. Hətta gəlib ki, rəvayətlərdə dəvənin üstündə olanda o cürlə vəhi gələndə vəhyin ağırlığından heyvandır yerə çökərdi. Yəni, dəvə çökərdi yerə. Bir dəfə vəhi gələn vaxt Allah Rasulü s.ə.v-in dizi Zeyd ibn Sabitin dizinin üzərində idi. Zeyd deyir ki, onun ağırlığından az qalacaqdır, ayağım qırılacaqdır. Subhanallah. Beşinci vəhyin gəliş formalarından mələk yaradılığı şəkildə Peyğəmbər s.ə.v-ə göründü. Yəni, mələk necə ki, Allah Taala onu xəlq edib və o cür nə göründü? Necə ki, Cəbrail əleyhissalam 600 qənədli Peyğəmbər s.ə.v-in qarşısında göründü. Altıncı vəhin gəliş forması heç bir vasitə olmadan doğrudan doğruya Allahın bildirdiyi vəxtdir. Mərac gecəsində Allah subhanahu taala namaz vaxtlarını bu şəkildə Peyğəmbər s.ə.v-ə əmr etmişdi. Yəni, arada heç bir vasitə olmadan, yəni heç bir mələk olmadan Allah subhanahu taala birbaşa Peyğəmbər s.ə.v-ə ilə danışmışdır. Və bilirsiniz ki, üç peyğəmbər vardır ki, Allah onlarla vasitəsiz danışmışdır. Bunlardan birinci Adəm əleyhissalamdır, sonra Musa əleyhissalamdır və bir də peyğəmbərimiz Muhammed sallallahu əleyhi və səlləmdir. Həmçinin bütün bunlar Allah Rasulü sallallahu əleyhi və səlləmə
vəhyin gəliş formasıdır. Bəzən görürsən, sual verirlər ki, bəs Peyğəmbər sallallahu əleyhi və səlləm Allahı görübmü? Xeyr. Yəni, bu sələfin etiqadıdır ki, Peyğəmbər sallallahu əleyhi və səlləm öz Rəbbini görməyib. Çünki Ayşə radiyallahu anh deyir ki, üç dənə şey vardır ki, kim onlardan birini söyləyərsə, Allaha qarşı böyük iftira atmış olur. Və dedilər ki, nədir o? Dedi ki, hər kim söyləsə ki, Muhammed Rəbbini görmüşdür, Allaha böyük iftira atmışdır. Çünki o, ondan soruşuldu ki, ya Rəbbi, ya Rasulallah, sən Rəbbini gördünmü? Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, mən bir nur gördüm, deyir. Mən bir nur gördüm, söylədi. Ona görə də əhl-i sünnətin etiqadıdır ki, Allah Rasulü sallallahu əleyhi və səlləm Allahı görməmişdir. Sadəcə Rəbbini bir pərdə kimi, yəni nur şəklində görmüşdür və onunla arada vasitə olmadan danışmışdır. İxlasla.com saytı tərəfindən təqdim olundu.